Nizami yurdundan daha bir xəbərimiz var. Belə ki, Gəncədə Şuşa ili çərçivəsində ilk dəfə olaraq televiziya aşıq müsabiqəsinin seçim turu keçirilib. Gəncə Regional Mədəniyyət İdarəsinin təşkilatçılığı və Kəpəz Müstəqil Teleradio Şirkətinin dəstəyi ilə reallaşan müsabiqənin ilk turunda 50 nəfər aşıq sənət üzrə bacarıqlarını nümayiş etdirib. Şuşa ili çərçivəsində keçirilən televiziya saz müsabiqəsinin birinci seçim turu Gəncə şəhər 5 nömrəli uşaq musiqi məktəbində keçirilib. Müsabiqədə Gəncə ilə yanaşı Göygöl, Samux, Şəmkir, Göranboy, Naftalan, Kəlbəcər və Xocalı rayonlarından 50 nəfər iştirak edib. Müsabiqəyə 8-30 yaş arası olan ifaçılar qatılıb. Şərtlərə görə ifaçılar mütləq vətənpərvərlik ruhunda mahnı ifa edib, şeirlər səsləndirməlidirlər. Həmçinin müsabiqədə Qarabağa aid ifalar da yeri almalıdır. Zərif Qaybov adına 5 saylı Gəncə Uşaq Musiqi Məktəbinin 4-cü sinir şagirdiyəm. Bu müsabiqəyə qatılıcığımı çox sevinirəm. Hər kəsə uğurlar arzulayıram. 2 ildir saza gəlirəm. Şirvan gülünü çalacağım. Hamıya da uğurlar arzulayıram. Saz müsabiqəsinin bədii rəhbəri İlqar Nəcəfovdur. Müsiflər heyətinin tərkibində əməkdar mədəniyyət işçi Sahib İbrahimli, Təvəkkül Hüseynli, Aşıq Məhəbbət Kazımova, Aşıq Salih Tağıyev və Aşıq Bəhruz Bağırov yer alıb. Biz gənclərə, cavan kadrlara aşıq sənətini daha da biz təkmilləşdirək, onlara çatdıraq, onlar daha da öyrənsinlər bu sənətindən. Çünki bu bizim Azərbaycanın musiqi beşiyi, saz sənəti Azərbaycan musiqi beşiyidir. Ona görə ki, bu Dədə Qorquda miras qalan sənətdir. Biz də çalışırıq ki, bizim cavanlarımız, gənclərimiz bu sənəti layiqincə davam etsinlər, ustadların adına layiq, ustad kimi ustad olsunlar. 2021-ci ildə. Nizami Gəncəvinin 880-indən əlaqədar muğam müsabiqəsi keçirildi. Muğam müsabiqəmiz hal-hazırda tamamlandı. İndi bu günləri yanvarın 5-i 2022-ci il bildiyiniz kimi Cənab Prezidentin sərəncamını ilə Şuşa ilə elan olunub. Şuşa ilə əlaqədar olan Gəncə Regional Mədəniyyət İdarəsi rəisi Vasif Cənnətovun təşəbbüsü ilə Şuşa ili çərçivəsi ilə əlaqədar olaraq aşıq müsabiqəsi keçirildi. Aşıq sənətini gələcək nəsillərimizə çatdıraq. İlk turun nəticələrinə görə müsiflər heyəti 50 iştirakçıdan 20-sinin ifasına müsbət rəy verib. Elnur Vahidoğlu, Seymir Əlizadə, Gəncə.